أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم İsmaili, Əlyəsəni, Yunusu və Lutu da hamısını aləmlərdən üstün etdik. Lutu da elçi göndərdik. Bir zaman o öz qövmünə demişdi: Sizdən əvvəl aləmlərdən heç kəsin etmədiyi iyrənc əməli siz mi edəcəksiniz? Siz qadınları qoyub şəhvətlə kişilərin yanına gedirsiniz. Həqiqətən siz həddi aşmış adamlarsınız. Onun qövmünün cavabı: Onları yurdunuzdan çıxarın. Axı onlar təmizliyə can atan adamlardır deməkdən başqa bir şey olmamışdır. Biz onu və ailəsini xilas etdik. Yalnız arvadından başqa. O, geridə qalanlardan oldu. Biz onların üstünə daşlardan yağış yağdırdıq. Bir gör günahkarların aqibəti necə oldu. İbrahim mələklərin yeməyə əl vurmadıqlarını gördükdə, onlar onun xoşuna gəlmədi və onların yanında canına qorxu düşdü. Onlar dedilər: Qorxma, həqiqətən biz Lut qövmünə göndərilmişik. İbrahimdən qorxu çəkildikdə və ona müjdə gəldikdə, Lut qövmü barəsində bizimlə mübahisə etməyə başladı. Elçilərimiz Lutun yanına gəldikdə, onlara görə kədərləndi, ürəyi sıxıldı və bu çox çətin bir gündür, dedi. Qövmü yürərək onun yanına gəldi. Onlar əvvəllər də yaramaz işlər görürdülər. O dedi: Ey qövmüm, bunlar mənim qızlarımdır. Onlar sizin üçün daha təmizdilər. Allahdan qorxun və qonaqlarımın yanında məni rüsvay etməyin. Məyər aranızda ağıllı bir kişi yoxdur? Onlar dedilər: Bilirsən ki, sənin qızlarına heç bir ehtiyacımız yoxdur. Nə istədiyimizi də yəqin ki, bilirsən. O dedi: Kaş ki, sizə çatan bir qüvvəm olaydı. Yaxud möhkəm bir dayağa söykən idim. Mələklər dedilər: Ey Lut, biz sənin Rəbbinin elçiləriyik. Onlar əsla sənə zərər yetirə bilməzlər. Gecənin bir vaxtında arvadından başqa bütün ailənlə yola düş. Qoy içinizdən heç kəs dönüb arxaya baxmasın. Çünki onların başına gələcək müsibət onun da başına gələcəkdir. Onların həlak olmaq vaxtı səhərdir. Məyər səhər yaxın deyilmi? Əmrimiz gəldikdə, oranın altını üstünə çevirdik və odda bişmiş gil daşları ardıcıl olaraq onların üstünə yağdırdıq. O daşlara Rəbbinin yanında işarə qoyulmuşdur. Onlar zalimlərdən də uzaq deyildir. Ey qövmüm! Qoy mənimlə olan ixtilafınız Nuh qövmünün, yaxud Hud qövmünün, yaxud Salih qövmünün başına gələnlərin eynisini sizin də başınıza gətirməsin. Lut qövmü də sizdən uzaq deyildir. Yalnız Lutun ailəsindən başqa. Biz onların hamısını xilas edəcəyik. Lutun arvadından başqa. Biz onun geridə qalanlardan olmasına qərar verdik. Elçilər Lut əhlinin yanına gəldikdə o dedi: Siz yad adamlarsınız. Onlar dedilər: Xeyr, biz sənin yanına onların şübhə etdiyi əzab ilə gəlmişik. Biz sənin yanına doğru xəbərlə gəlmişik. Həqiqətən də biz doğru danışanlarıq. Gecənin bir vaxtı ailəni yola çıxart və özün də onların arxasınca get.
Sizdən heç kəs çevrilib arxaya baxmasın. Sizə əmr olunan yerə yollanın. Biz ona vəhy etdik ki, sübh çağı onların kökü kəsiləcək. Şəhər əhalisi bir-birini muştuluqlayaraq onun yanına gəldilər. Lut dedi, bunlar mənim qonaqlarımdır, məni biabır etməyin. Allahdan qorxun və məni hörmətdən salmayın. Onlar dedilər, məyər biz sənə bura gələn adamları qonaq saxlamağı qadağan etməmişik? O dedi, bunlar mənim qızlarımdır. Əgər istəyirsinizsə onlarla evlənin. Ey Muhammed, sənin canına and olsun ki, onlar sərxoşluqları içində veyl-veyl gəzirdilər. Biz onu da, Lutu da zalimlərdən xilas edib, aləmlər üçün bərəkət verdiyimiz yerə gətirdik. Lutu da yada sal. Biz ona hökmranlıq və elm bəxş etdik. Onu çirkin işlər görən bir məmləkətdən xilas etdik. Həqiqətən onlar pis, fasik bir qövm idilər. İbrahim tayfası da, Lut xalqı da, Lutu da xatırla. Bir zaman o öz qövmünə belə demişdi. Doğrudan da siz özünüzdən əvvəlki aləmlərdə heç kəsin etmədiyi iyrənc bir iş tutursunuz. İbrahim dedi, orada Lut da var. Onlar dedilər, biz orada kimin olduğunu yaxşı bilirik. Biz onu da, onun ailəsini də mütləq xilas edəcəyik. Yalnız arvadından başqa. O, geridə qalanlardan olacaq. Elçilərimiz Lutun yanına gəldikdə o, onlara görə kədərləndi və ürəyi sıxıldı. Onlar dedilər, qorxma və kədərlənmə, biz səni və sənin ailəni xilas edəcəyik, yalnız arvadından başqa. O, geridə qalanlardan olacaq. Məyər Allah qızları oğlanlardan üstünmü tutmuşdur? Həmçinin Səmud, Lut qövmü və Əykə əhli də, bunlar əlbir dəstələr idi. Ad qövmü, Firavun xalqı, Lut tayfası, Lut qövmü də xəbərdarlıqları yalan saydı. Biz onların üstünə qasırğa ilə birgə daşlar göndərdik. Yalnız Lutun ailəsini sübh çağı xilas etdik. Özümüzdən bir mərhəmət olaraq. Biz şükr edənləri belə mükafatlandırırıq. Lut onları bizim əzabımızla hədələdi. Onlar isə bu xəbərdarlıqlara şübhə ilə yanaşdılar. Onlar Lutdan qonaqlarını israrla tələb etdilər. Biz də onları kör etdik və dedik, əzabımı və təhdidlərimi dadın. Sübh tezdən onlara yaxalarından əl çəkməyəcək bir əzab gəldi. Elə isə əzabımı və təhdidlərimi dadın. Allah kafirlərə Nuhun arvadı ilə Lutun arvadını misal çəkdi. Onlar bizim əməli salih qullarımızdan iki qulun nigahı altında idilər. Onlar ərlərinə xəyanət etdilər və bunlar onları Allahdan heç cür xilas edə bilmədilər. Onlara, girənlərlə birgə ikiniz də oda girin deyildi.